Salam əziz müəllimlər, hər birinizi xoş gördük. Bu gün sizlərə Miq və sertifikasiya istiqamətli kurikulumdan sonuncu təqdim etdim sınağın izahını verəcəm. Gəlin sualların tanış olaq. Birinci sualımızda bizə deyir ki, cədvəldə hansı rəqəmlərin yerini dəyişsək, sətrlər hər biri doğru olar? Deməli, çətvədə, yəni uyğunluq gözlənirlər. Gəlin diqqət edək, təsir verənin və təhsil alanın hüququdur vətənpərvərlik və Azərbaycançılıq ruhunda tərbiyə etmək. Ümumiyyətlə, əziz məmlərlər, biz bilirik ki, şagirdləri vətənpərvərlik ruhunda tərbiyə etmək Müəllimin eyni zamanda valdeyinin vəzifəsidir, yəni vəzifə borcudur. Burada isə hüquq bölməsində qeyd edib, təbii ki, yanlışdır. Yəni birinci sətrdə uyğunluq, cədvəlin birinci xanasında uyğunluq pozulub. Təhsil verənin vəzifəsi etik davranış qaydalarına, pedaqoji etika və axlaq normalarını riayət etmək, müəllimin, təhsil verənin vəzifəsidir. Bəli, doğrudur. Müəllimin vəzifə borcudur. Təhsil alananın hüququ müvafiq icra hakimətinin müəyyən etdiyi orqanı müəyyən etmək, qaydada biləyinin yenidən qiymətləndirilməsini tələb etmək, biləyinin yenidən qiymətləndirilməsini tələb etmək kimi bir hüququ varmı şagirdin? Bəli, var, doğrudur. Valdeyin hüququ könüllü yardımlar etmək? Bəli, təhsil müəssəsi ilə əməkdaşlıq etmək, tədris prosesinin təkmilləşdirilməsi və maddi-texniki bazasının yaxşılaşdırılması üçün təkliflər irəli sürmək, könüllü yardımlar etmək bu təbii ki valdeyin hüququdur. Doğrudur. Valdeyin və təsir verənin vəzifəsi Təhsil müəssisəsinin nizamnaməsinə uyğun olaraq təhsil prosesinin təşkilində və idarə olunmasında iştirak etmək, əziz müəllimlər, bu vəzifə ilə bağlı yox, hüquqla bağlıdır. Yəni müəllimin də, şagirdin də hüququdur ki, təhsil müəssisəsinin nizamnaməsinə uyğun olaraq təhsil prosesinin təşkilində və idarə olunmasında iştirak etsin. Deməli bizə deyir ki, hansı rəqəmlərin yerini dəyişsək, sətirlər hər biri doğru olar. Təbii ki, burada düzgün cavabımız olacaq. 1 5, yəni 1-ci və 2-ci rəqəmlərin yerləri dəyişsə, cədvəldə uyğunluq göstənilirlər. Təhsil müəssəsinin nizamnaməsinə uyğun olaraq təhsil prosesinin təşkilində və idarə olunmasında iştirak etmək təhsil verənin və təhsil alanın hüququdur. Vətənpərvərlik və Azərbaycançılıq ruhunda tərbiyə etmək valideynin və təhsil verənin vəzifəsidir. Bu şəkildə olsa uyğunluq göstənilirlər. Deməli doğru cavabımız 1-nə 5-dir. C variantı. İkinci sualımıza diqqət edək. Cədvəllər əsasən düzgün fikirləri məylləşdirin, iş üsulları ilə bağlıdır müəllimlər. Bu tip suallar, bu formatda suallar sizə təqdim olanda şərtə diqqət etmək lazımdır. Düzgün fikirləri, uyğun olanları bizdən istəyirsə, doğrudan doğru, yanlışdan yanlış götürəcək əgər yox uyğunsuzluq desə, birbaşa yanlış, yanlışdan doğru fikirləri seçəcək. Deməli uyğunluq olduğu üçün, düzgün fikirlər olduğu üçün bizə doğru fikirlər lazımdır. Doğru xanasından hər hansı bir işlə bağlı məqsəd yönlü suallar verərək məlumat toplamaq məqsədlə istifadə olunur 4N1KH modeli. Bəli, iş usuludur. Dünyada Kipling metodu kimi tanınır. Azərbaycan dilində isə 4N1KH abreviaturasına uyğun gəlir. Abreviaturanın açıqlaması isə nə, niyə, nə vaxt, necə, kim, harada suallarına uyğun gəlir. Ümumiyyətlə bu metod suallar texnikası kimi müəyyənləşdirilir. Doğrudur. Həm düşüncələrini siniflə bölüşmək imkanı verən, həm də onlara dərs zamanı hərəkət edə bilmək imkanı verən əyləncəli bir fəaliyyətdir sinif küncləri. Bəli, doğru fikirdir. İbtidai siniflərdə tətbiqi daha məqsədə uyğundur, daha uyğun olar. Deməli ikinci fikirdə doğrudur. İndi biz keçid edirik yanlış xanasına. Özündə bir neçə fəaliyyəti birləşdirən strategiyadır. Düşüncütləş, bölüş, paylaş. Bəli, doğrudur. Düşüncütləş, bölüş və paylaş həm fərdi, cütlər, qrup, həm də eyni zamanda bütün siniflə iş formalarına daxildir. Və bu baxımdan da əziz müəllimlər, həm introvert, həm də ekstravert şəxsiyyət tipinə malik olan şagirdlər üçün effektivdir. Eyni zamanda da müxtəlif intellekt növünə malik olan şagirdlər üçün səmərəli öyrənmə mühiti yaradan bir strategiyadır. Doğrudur. Yanlış xanasında 3-cü. Deməli, xanada verilən fikir doğrudur. Məllimlərə şagidlərin mövzu barəsindəki anlama bacarığını və maraqlarını ölçə bilmək imkanı verir. 3-2-1 üsulu, bəli. 3-2-1 üsulunun ümumiyyətlə biz bilirik ki, dərs in refleksiya mərhələsində istifadə olunan bir üsuldur. Üsulun əsas mahiyyəti nə idi, məllimlər? Şagird öyrəndiyi 3 məlumatı, yəni mövzu üzrə öyrəndiyi 3 məlumatı qeyd edir, onun maraqlı gələn 2 məqamı qeyd edir, hələ də onu maraqlandıran bir sualı qeyd edir. İndi zamanda bu 321 üsulu vasitəsilə müəllimlər həm də təhsil proqramında nəyə yenidən keçməli olduqlarını, yəni şagirdin hələ də hansı istiqamətdə izaha ehtiyacı olduğunu müəyyənləşdirmək üçün, deməli, yəni yenidən nələri müəllim keçməlidir, bunu bilməsi üçün effektiv bir üsuldur. Deməli, dörddə də doğrudur fikir. Bizə lazımdır, doğru da doğru, yanlışda yanlış. Deməli, burada yanlış xanasında yanlış fikir yoxdur, əziz məəllimlər. Doğruda doğrularımız isə 1, 2dir. Düzgün cavabımız 2-də B variantıdır. 3-cü suala keçid edək. Cədvələ əsasən uyğun fikirləri müəlləñəşdirin. Cədvəllə bağlıdır. Uyğunu istir bizdən doğrudan doğru, yanlışdan yanlış götürəcək. Təbliq və mərhələsində şagird müzakirələrdə aktiv iştirak edir. Ə mənlər artıq şagird müzakirələrdə aktiv iştirak edirsə, bu artıq cavab vermə mərhələsidir. Şagird artıq cavab vermə mərhələsinə keçid edib. Yanlışdır təbii ki. Dəyərləndirmə mərhələsində şagird cütlərlə iş zamanı yoldaşına yaxından kömək edir. Ümumiyyətlə biz bilirik ki, idraki sahənin dəyərləndirmə mərhələsi də var, eyni zamanda emosional sahənin dəyərləndirmə mərhələsi də var. Bəs biz bunları necə ayırd edəcək? İdraki sahədə fikrində dəyərləndirir, əsaslandırır, qiymət verir. Amma emosional sahətində sahədə isə dəyər verdiyini davranışında nümayiş etdirir əziz müəllimlər. Gördüyünüz kimi deyir şagird cütünə ilə iş zamanı yoldaşına yaxından kömək edir. Yəni yoldaşlarına dəyər verdiyini davranışında nümayiş etdirir. Doğrudur ki, yanlış xanasına keçid edək cavab vermə mərhələsində şagird verilən təlimatı diqqətlə oxuyur. E, Xeyr, təbii ki bu cavab vermə mərhələsi deyil. Artıq şagird cavab vermir, cavab vermə mərhələsinə keçid etməyib, hələ oxuyur, təlimatla tanış olur. Ümumiyyətlə təlimat sözü ilə biz açar söz olaraq psixomotor sahənin manipulyasiya mərhələsində də tanış olmuşduq ki, şagird təlimata əsasən, istər şifahi, istərsə də yazılı təlimata, göstərişə əsasən işi icra edir. Ona görə bu yanlış fikirdir. Təşkil etmə mərhələsində şagird lahiə işi zamanı yoldaşlar arasında vəzifə bölüşü aparır. Bəli, təşkil etmə həm özü üçün təşkil edir, həm də yoldaşları üçün təşkil edir ə doğrudur. Təşkil etmə mərhələsi metakognitiv biliklə bağlıdır. Doğru xanasında doğru fikrimiz 2-dir, yanlış xanasında yanlış fikrimiz 3-dür. 2 3. Doğru cavabımız D variantıdır. 4-cü sualımızdan tanış olaq. Hesab əməllərinin xassələrindən hesablamalarda istifadə edilir. Verilmiş alt standartı hansı mövzuda reallaşdırmaq mümkündür? Müəllimlər, verilmiş standartı hansı mövzu ilə reallaşdırmaq mümkündür? Və ya xəta düzgün təlim nəticəsini müəyyən et, və ya xəta üçlü testlər veriləcək sizə, situasiyaya əsasən biliyin növünü, təfəkkürün növünü, fəaliyyətin növünü müəyyənləşdir. Bu tip suallar adətən iqtisası ilə bağlı verilir müəllimlərə. Burda da gördüyünüz kimi 1 2 1 standartıdır. Riyaziyyatla bağlıdır. Riyaziyyatda biz bilirik ki, birinci məzmun xətti ədədlər və əməllərdir. Təbii ki, hansı mövzu uyğun olacaq? Vurma əməlinin xassələri. Digər mövzularımız uyğun deyil. Düzgün cavabımız A variantıdır. 5-ci suala diqqət edək. Qəm deryasına batmaq frazeoloji birləşməsinin antonimini müəyyənləşdirin və cümlədə işlədin. Cümlədə işlədir artıq. Biliyin və fəaliyyətin növünü müəyyənləşdirin. Cümlədə işlədirsə artıq tətbiq edir. Biz bilirik ki, prosedural bilik adətən tətbiq etmə mərhələsi ilə bağlı olur, amma həmişə yox. Məsələn, misalın həll yolunu bilirsə, bu prosedura bilikdir, amma tətbiq etmə deyil. Şagird sadəcə həll yolunu bilir, tətbiq etmədi. Amma misalı həll edirsə, bu prosedural bilikdir və tətbiq etmədir. Burda nə üçün biz prosedural bilik və tətbiq etmə seçəcəyik? Çünki şagird cümlədə işlətmək üçün cümlə qurmağın yolunu bilməlidir. Buna görə də prosedural bilik və tətbiq etmə olacaq. Düzgün cavabımız B variantıdır. 6-cı suala diqqət edək. Günnar sinif yoldaşlarının hisslərinə qarşı həssasdır və onları daha yaxşı duyur, anlayır. Sinif yoldaşları ilə anlaşılmazlıq olduqda onların motivlərini, hisslərini dərhal anlayır və öz mövqeyini məharətlə izah etməyi bacarır. Öz mövqeyini məharətlə izah edir, yoldaşlarını anlayır, başa düşür, onların hisslərinə, duyğularına. Biz şəxslər arası intellektdə qeyd etmişdik ki, müəllimlər, bildiniz kimi Gardner Ə insanları intellekt növünə görə ümumiyyətlə şagirdləri intellekt növünə görə təsnif etmişdi. Müxtəlif intellekt növlərini qeyd etmişdi. Ə, bunlardan biri də şəxslərarası intellekt idi ki, digər insanların hisslərinə, ə, düşüncələrinə daha yaxşı bələd olurlar, başqa insanlarla daha yaxşı ünsiyyətə daxil ola bilirlər, ünsiyyət bacarığı onlarda daha yaxşı inkişaf və edir və deyir ki, müəllimlər öz mövqeyini məharətlə izah etmək bacarır. Ə, sözlər vasitəsilə istər şifahi formada, istər yazılı formada ə fikirlərini ifadə edə bilirsə, bu təbii ki, olacaq verbal linqvistik intellekt. Ümumiyyətlə verbal linqvistik intellektə malik olan şagirdlər daha yaxşı danışıq qabiliyyətinə malik olurlar, nəql etməyi sevirlər, yazmağı, danışmağı sevirlər. Bu insanlar ümumiyyətlə natiq olurlar, yəni çox gözəl danışıq qabiliyyətinə malik olurlar, söz sərrəfi olurlar. Deməli, şagirddə zəkanın hansı növləri daha yaxşı inkişaf edib verbal linguistik və şəxslər arası. 6-cı sualımızda düzgün cavabımız B variantıdır. 7-ci sualımızdan tanış oluruq. Ədəbiyyat dərsinə müəllim Şah İsmail Xətayinin yaradıcılığını təhlil edərkən tarixdə güclətli bir hökmədar kimi fəaliyyətinə də toxunur. E, aha, deməli ədəbiyyat dərsinə müəllim tarix fənninə də inteqrasiyadır. Yəni ədəbiyyat fənindən tarix fənninə inteqrasiyadır. Bəli, biz bilirik ki, Şah İsmail Xatayinin həm bədii yaradıcılığı olduğu kimi, yəni ədəbiyyatda belə deyək, görkəmli bir yazar olduğu kimi, eyni zamanda da tarixdə də güclü bir hökmdar kimi tanınır. Deməli, ədəbiyyat fənindən tarix fənninə inteqrasiya etdi. Bir fəndən digər fəndə inteqrasiya bu fənlər arasıdır. Şah İsmail Xatayinin ölümə gedən yolda qəlibiyyət yoxdursa, ölüm vardır ifadəsinə əsasən esse yazı işi yazmağı aşırır və bildirir ki, qiymətləndirmə, əsaslandırma və arfoqrafik qaydaların gözlənilməsi meyarına əsasən aparılacaq. Mənilər diqqət edək, şagirdlər esse yazarkən şahsimal xətayənin ölümə gedən yolda qəlibiyyət yoxdursa, ölüm vardır ifadəsinə əsasən fikirlərini əsaslandıracaqlar. Fikrini əsaslandırmaq təfəkkürün hansı növünə aiddir? Tənqidi təfəkkürdür, təbii ki. Ə daha sonra diqqət edirik, müəllimlər. Burada çox ehtimal ki, mühakimə xarakterli essə olacaq. Yəni şagirdlər öz fikirlərini əsaslandıracaqlar. Qiymətləndirmə nəyə əsasən aparılır? Əsaslandırma və arfoqrafik qaydaların gözdənəlməsi. Ümumiyyətlə biz bilirik ki, ədəbiyyatın məzmun xətlərinə diqqət etsək, 1. ədəbiyyat və həyat həqiqətləri, 2. şifahi nitq, 3. yazılı nitqdir. Deməli, burada ikinci məzmun xəttindən, əziz müəllimlər, üçüncü məzmun xəttinə inteqrasiya edilir. Burada biz bilirik ki, pənlə fənlər arası bir fəndən digər fənnə inteqrasiya etməkdir. Fənlər arası isə fənlər arası bir fəndən digər fəndə inteqrasiyadır. Fән Fən daxili isə fənnin məzmun xətləri arasında inteqrasiyadır. Burada gördüyünüz kimi fənnin məzmun xətləri arasında da inteqrasiya özəksin tapıb eyni zamanda ədəbiyyat fənindən tarix fənninə də inteqrasiya edib. Doğru cavabımız 7-ci sualımızda olacaq. Deməli B variantı, tənqidi təfəkkür tənlər arası və fən daxili. 8-ci sualımızdan tanış olaq. Problem həll etmədə, dinləyib anlama və oxuyub anlama bacarığını inkişaf etdirməsində deməli oxuyub anlama bacarının şagirddə formalaşdırılmasında layihələrin hazırlanmasında olduqca səmərəli təlim üsuludur. Bəli. Konkret deməli iş üsulu xüsusiyyətləri sadalanıb burada. Bəli, biz bilirik ki, ümumiyyətlə şagirdlərdə problem həll etmə, dinləyib anlama, oxuyub anlama bacarının formalaşdırılmasında layihələrin hazırlanmasında olduqca səmərəli üsul hansıdır? Müəllimlər, həmçində biz bu üsulu ösiyyət texnikasında azandırırıq. Bu qızıl dairədir. Doğru cavabımız 8-ci sualda D variantıdır. 9-cu sualımıza diqqət edək. Şagidlərin müəyyən vaxt dərsinə araşdırma aparmaqla daha çətin və problemə cavab axtarmaqla bilik və bacarıq əldə etdiyi təhsil modelidir. Müəyyən vaxt dərsinə deyirsiz, müəllimlər. Müəyyən vaxt dərsinə deyirsə, təbii ki, bu layihə əsaslı öyrənmə olacaq. 9-da düzgün cavabımız C variantıdır. Lahiə əsaslı öyrənmə bilir ki, müəyyən vaxt aparır, müəyyən vaxt dərsində icra edilir. 10-cu sualımıza diqqət edək. Şagidlərin birlikdə və ya bir-birindən öyrənmək imkanları olur. Bu iş forması eyni zamanda çətini çəkən şagidlərin daha güclü şagidlərdən öyrənməsinə şərait yaradır. Bəli, burada iş formaları ilə bağlı bir sualdır, müəllimlər. İş formalarını yadımıza salırıq. Deməli, fərdi iş var, cütlərlə iş var, qrupla işdir, bir də bütün siniflə, yəni kollektiv işdir. Doğrudur. Ümumiyyətlə iki şagirdin bir yerdə öyrənməsi, tapşırığı yerinə yetirmək üçün bir-biri ilə əməkdaşlıq, qarşılıqlı əlaqənin inkişaf etdirilməsi istiqamətində hansı iş usulu daha effektivdir? Cütlərlə iş daha effektivdir. Burada şagidlər bir-birindən öyrənə bilirlər. Mövzu ilə bağlı fikirlərini bir-birinlə bölüşə bilirlər. Qarşılıqlı şəkildə fikir mübadiləsi edə bilirlər. Yeri gəlsə zəif şagidlər daha potensiallı, yəni güclü şagidlərdən öyrənə bilirlər. Deməli sadalanan xüsusiyyətlərlə bağlı hansı üsul effektivdir, daha doğrusu hansı iş forması effektivdir? Deməli, cütlərlə iş daha effektivdir. Düzgün cavabımız onda olacaq C variantı, əziz müəllimlər. Ümumi olaraq bu qədər. E, sınağı işləmisiniz, hesab edirəm ki, e, inanıram ki, hər biriniz suallara düzgün şəkildə cavab vermisiniz. Qarşıdan gələn imtahanlarda sizlərə uğurlar arzu edirəm, əziz müəllimlər. Diqqətinizə görə bir daha təşəkkürümü bildirirəm.